Bakı Musiqi Akademiyasında İtaliya ilə musiqi əməkdaşlığı çərçivəsində Dostluq Körpüsü tədbiri keçirildi. İtaliyalı musiqiçilər gənc Azərbaycanlı musiqiçilər üçün dünya klassik bəstəkarların əsərlərini ifa etdi. Dekabrın ortalarında isə Azərbaycandan olan musiqi heyəti İtaliyaya səfər çərçivəsində həm Azərbaycanlı, həm də dünya klassik bəstəkarlarının əsərlərini İtalyanlar üçün səsləndirəcəklər. Musiqi Akademiyasının Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyası və İtaliyanın Salerno şəhərində fəaliyyət göstərən Giuseppe Martucci Musiqi Konservatoriyası ilə beynəlxalq mədəni musiqi əməkdaşlığını əks etdirən Dostluq Körpüsü ənənələri birləşdirmək, irsin və müasir səs mənzərələrinin əks sədası ilə transmilli musiqi səyahəti adlı tədbir baş tutdu. Tədbiri giriş sözü ilə xalq artisti Bakı Musiqi Akademiyasının beynəlxalq əlaqələr və sosial məsələlər üzrə prorektoru Professor Yeganə Axundova açaraq qonaqları hər kəsə təqdim etdi. Sonra xalq artisti Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru Professor Fərhad Bədəlbəyliyə söz verildi. Fərhad Bədəlbəyli belə tarixi bir günün əhəmiyyətindən danışdı. O, İtaliyanın Salerno şəhərində fəaliyyət göstərən Giuseppe Martucci Musiqi Konservatoriyası ilə Bakı Musiqi Akademiyasının yeni əməkdaşlığını təqdirə layiq hal kimi qiymətləndirdi. Ardınca Giuseppe Martucci Musiqi Konservatoriyasının rektoru Professor Fulvio Arziano da giriş sözü ilə çıxış edərək iki ölkə arasında mədəni əlaqələrin möhkəmləndirilməsini yüksək dəyərləndirdi. Ümid edirəm ki, bu bizim qurumlarımız arasında çox uzun müddətli əməkdaşlığın başlanğıcıdır. Çünki düşünürəm ki, bu sizin tələbələriniz, bizim tələbələrimiz üçün çox önəmlidir. Belə imkanlar həmişə inkişaf üçün bir şansdır və biz bu cür əməkdaşlıqlara inanırıq. Bir-birimizdən çox uzaqda olmağa baxmayaraq, musiqi vasitəsilə ölkələrimiz bir-birindən o qədər də uzaq görünmür. Bridging Traditions adlanan bu layihənin əsas məqsədi də məhz budur. İtaliya və Azərbaycan kimi iki ölkəni bir-biri ilə daha da yaxınlaşdırmaq. Salerno şəhəri möcüzə bir şəhərdir. Neapolun yanında çox gözəl tədris ocağıdır. Böyük musiqiçiliyi yetirən bu ocaqdır. Və xoşbəxtəm ki, bizim tələbələrimiz ora gedəcək, onların tələbələri bura gələcək. Yəni bizim akademiyanın və Salerno konservatoriyanın arasında çox böyük bir projektlər var. Bir yerdə konsert vermək, nəinki Salerno'da, Bakıda, bəlkə bütün İtaliyada, hansısa bir o Erasmus proqramı çox bizim üçün çox böyük bir yardımdır, çox böyük dayaqdır. böyük bir layihəmiz var və bu layihə çərçivəsində birgə layihəmiz var. Bu layihə çərçivəsində artıq birinci tədbirdir, bu dostluq konsertimizdir və İtaliyadan 20 nəfər olaraq böyük işçi heyəti, rektorları başda olmaqla Bakı Musiqi Akademiyasının qonağıdır. Və onların bugün konsertidir və konsertdə müxtəlif ixtisasda musiqiçilər var və bu artıq bizim üçün Bakı Musiqi Akademiyası üçün çox önəmli bir addımdır. Ona görə ki, İtaliya-Azərbaycan əlaqələri artıq daha da gücləndirilir və biz bir təhsil sahəsində və mədəniyyət sahəsində bu istiqamətdə öz töhfəmizi də verə bilirik. Qeyd edək ki, əməkdaşlıq çərçivəsində Bakı Musiqi Akademiyasının böyük zalında İtaliya Salerno Konservatoriyasının musiqiçiləri geniş konsert proqramı ilə çıxış etdilər. Onlar dünya klassik musiqi əsərlərini ifa edərək Azərbaycan auditoriyasına zəngin İtalyan musiqi ənənəsinin rənglərini təqdim etdi. Bu, əməkdaşlıq Azərbaycan və İtaliya musiqi təhsil ocaqları arasında yaradıcı əlaqələrin güclənməsinə, iki mədəniyyətin bir-birini daha yaxından tanıması və musiqi irsinin paylaşılması baxımından mühüm addımdır.